son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Bu müharibə xalqımız üçün vətən müharibəsidir. Biz vətən torpaqlarını işğalçılardan azad edirik. Döyüş meydanında tarixi ədaləti bərpa edirik. Publikas xəbər verir ki, bunu Ali Başkomandan Prezident İlham Əliyev Twitter səhifəsində yazıb. Nikol Paşinyanın arvadı Anna Akopyan bildirib ki, sabahdan özü də daxil olmaqla 13 qadından ibarət bir dəstə tərimlərə başlayacaq. Publikas xəbər verir ki, o bu barədə sosial şəbəkədə məlumat verib. Anna təlimlərin bir neçə günə bitəcəyini və qadınlardan ibarət dəstənin sərhədlərə qovrulmaq üçün yola çıxacağı bildirilib. Bu məsələ Ermənistan ordusundakı vəziyyətində dərəcədə azınacaqlı olmasının sübutudur və çıxılmaz vəziyyətdə olan Paşinyanı arvadı bir neçə qadınla döyüş zonasına göndərməyə sövq edir. Xatırladaq ki, Anna Akopyan bir neçə ay öncə də hərbi təlimlər keçdiyini bildirmiş və bunu təsdiq edən fotolarını sosial şəbəkələrdə paylaşmışdır. Qondarma Dağlıq Qarabağın Qondarma Müdafiə Naziri Cəlil Arturyan döyüşlərdə məhv edilib. Publikas xəbər verir ki, hələlik məlumat rəsmi təsdiqlənməyib. Qeyd edək ki, Qondarma Dağlıq Qarabağın Qondarma Müdafiə Nazirinə oktyabrın 15-də general leytenant rütbəsi verilmişdir. Bir neçə gün əvvəl Qarabağdakı münaqişənin diplomatik yolla həlli barədə danışmağın mənasız olduğunu deyən Ermənistanın başnaziri Nikol Paşinyan növbəti dəfə məğlub olduğunu boynuna alıb. Pravdaz xəbər verir ki, o bu dəfə xalqa müraciətində ölkəsinin Dağlıq Qarabağ məsələsindən güzəştə getməyə hazır olduğunu deyib. Ermənistan Dağlıq Qarabağ münaqişəsinin nizamlanması üçün güzəştə hazırdır deyən Paşinyan biabırçı vəziyyətdə olduqlarını etiraf etməli olub. Biz qarışıqlı güzəştlərə, hətta bizim üçün ağırlı olan güzəştlərə getməyə hazırıq. Azərbaycan humanist prinsiplərinə bir tərəfli qaydada erməni əsgərlərin meyitlərini Beynəlxalq Qızıl Xaç Komitəsi vasitəsilə Ermənistana verməyə hazırdır. Pravdas xəbər verir ki, bunu Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev Twitter hesabında yazıb. O bildirib ki, 18 oktyabr Azərbaycanın meyitləri bir tərəfli qaydada qaytarmağa hazır olduğunu bəyan etməyinə baxmayaraq, Ermənistan hələ də cavab vermir. Meyitləri götürməkdən imtina etməklərinin məqsədi real vəziyyəti gizləşmək məqsədi daşıyır. Fransa Prezidenti Emmanuel Macronun İslamla bağlı açıqlamaları onun İslamı, ümumiyyətlə dinləri anlamamasını nümayiş etdirir. Axaras xəbər verir ki, bunu trendə ərəb analitik Kamal Əl-Halbavi deyib. Onun sözlərinə görə Fransanın İslamı başörtüləri ilə bağlı əvvəlki mövqeyi də bu ölkədə azadlıq və bərabərlik məsələlərində ziddiyyəti və ikili standartları üzə çıxarır. Fransa prezidentinin indiki mövqeyi nə İslama, nə də İslamın peyğəmbərinə ziyan vuracaq. Dünya müsəlmanları əsl İslamla yaşamalı, Quranda deyildiyi kimi bəşəriyyəti ruhlandırmalıdır. Ermənistanın başnaziri Nikol Paşinyan ölkə silahlı qüvvələrinin əsgərlərinin Qarabağ döyüş meydanından qaçdığını etiraf edib. Pravda Sputnik Armaniya istinadən xəbər verir ki, bu barədə Ermənistanın hökumət başçısı Facebookda canlı yayımda bildirib. Əlbəttə, müharibədə flop paylamırlar. Müharibə xaos yaradır. Lakin hər kəs bilməlidir ki, döyüş meydanından qaçanı cəzalandırmaq lazımdır və heç bir bəraət qəbul olunmur. Nikol Paşinyan həmçinin vurğulayıb ki, bu taliyyə yüklü məqamdır və ermənilərin heç biri onlara kömək edəcəyinə ümid bəslənməməlidir. Qeyd edək ki, son günlər sosial şəbəkələrdə erməni hərbiçilərin narazılığı və fərarlılığın əks etdirən video görüntülər yayılır. Azərbaycanın milli qəhrəmanı Əliyar Əliyevin oğlu Əsnan Qubaldıdan olan Emin Əliyev bu rayonun işğaldan azad olunması ilə bağlı təəssüratını bölüşüb. Axaras bizim mediaya istinadən xəbər verir ki, Emin Əliyev müharibə bitən kimi
Hər kəs Qubadlıya dəvət edəcəyini, orada Qubadlı adəti ilə qonaqlıq verib, qurban kəsəcəyini deyir. Biz bugün həm də ona görə qürurluyuk ki, atam Əliyar Əliyev kimi 1-ci Qarabağ döyüşlərində şəhid olan digid oğulların qanını yerdə qoymuruq. Dağıdılmış da olsa gedib öz evimizi görəcəm. Bizə döyüşmək üçün ruh yüksəkliyi verən bilirsiniz nədir? O torpaqlarda haqqı olan insanların haqqını geri qaytarmağa çalışmağımız. Qarabağın hər qarış torpağını geri qaytardıqdan sonra atam kimi yüzlərlə igid oğlum haqqını vermiş olacağıq. Sonda qəhrəman hərbiçi bildirib. Mən döyüşçüyəm. Torpaqlarımız düşmən tapdağından tam azad olana qədər Ali Baş Komandanın əmrinə müntəzirəm. Qarabağ Azərbaycandır. Azərbaycanlı hakkerlər, Azərbaycanın kiber ordusu, Ermənistanın paytaxtı İrəvanda yerləşən gözəllik salonunu müşahidə kamerasında müdaxilə edərək Azərbaycan dövlət himnini səsləndiriblər. Axaraz xəbər verir ki, salonda qeydə alınan görüntülərdə diqqət çəkən məqam oradır ki, qadınların hərbi forma geyinməsidir. Qeyd edək ki, sosial şəbəkə istifadəçiləri hərbi forma geyinən qadınların gözəllik salonunda olmasına iranik yanaşıblar. Bəlli olub ki, əslində bu forma döyüşə getmək üçün deyil, təbliğat üçün qızlara geyindirilib. Onların gözəl görünmələrini isə xüsusi diqqət yetirilir. Türkiyədə partlayış olub. Baku WS reportaj sitinədən xəbər verir ki, partlayış Hatayın İskəndərun ərazisində qeyd alınıb. Hadisə yerinə çoxlu sayda polis, xilas edici və tibbi işçi cəlb edilib. Partlayış zamanı avtomobillərə yaşayış binasına ziyan dəyib. Ərazi mühasirəyə alınıb. Hadisənin təfərrüatları açıqlanmır. Düşmənin analitik mərkəzi fəaliyyət göstərir. Bizdə də belə mərkəz var. Biz də sosial şəbəkələrin hamısını izləyirik. Orada hər sahə üzrə mütəxəssislər oturur. Bütün bu məlumatlar nəzərdən keçirilir. Yeni Sabahs xəbər verir ki, bu sözləri ehtiyatda olan polkovnik sabiq briqada komandiri Şari Ramaldanov deyib. Onun sözlərinə görə telefon vasitəsilə hərbi təyinatlı çəkilişlər aparılıbsa, onun koordinatlarını öyrənmək çətin məsələ deyil. Biz bilirik ki, bütün telefonlar izlənilə bilir. Şəkilin çəkildiyi ərazi üzrə telefonlu koordinatlarını götürmək olur. Məlumatların hamısı toplanaraq düşmənin analitik mərkəzində təhlil olunur. Qısa bir zaman lazımdır ki, həmin koordinatlar atəş vasitəsinə ötürülsün və ora zərbə endirilsin. Şəkillərlə müəyyən etmək olur ki, görüntülər hansı təpə, hansı yüksəkliklərdə lentə alınır. Buna görə heç kim hərbiçilərin şəkil və videolarını paylaşmamalıdır. Çünki belə olan halda hərbiçilərimizin həyatı təhlükəyə atılır. Belə hadisələr olub ki, şəkil çəkil deyəndən sonra həmin əraziyə atəş zərbələri endirilib və orada insan tələfatı olub.